44 günlük vətən müharibəsi Ermənistanın kapitulyasiyası ilə nəticələndi. Düşmanı döyüş meydanında darmadağın edən şanlı ordu öz əzəli və əbədi torpaqlarını işğaldan azad etdi. Ermənistanın məğlubiyyətini əks ettirən 10 Noyabr bəyanatından sonra sərhədlərin müəyyən edilməsi nəticəsində yeni ərazilər Azərbaycanə təhvil verilir. Yeni Sabah xəbər verir ki, mövzu ilə bağlı fikirlərini şərh edən politoloq Əziz Əliyev deyir ki, 10 Noyabr sazişə əsasında indiyə qədər Azərbaycanə 30-dan artıq kənd qaytarılıb. Bunlar Cəbrayılın, Qubadlının və Laçının müəyyən kəndləridir ki, döyüş nəticəsində onlar qaytarılmamışdı. Qazağın 7 kəndi və Kərçinin məsələsi ona görə həll olunmalıdır ki, dəhliz problemi özəlliyini tapsın. Dəhliz problemi həllini tapdıqdan sonra Qazağın 7 kəndi və digər məsələlər həll olunacaq. Əziz Əlibəylinin sözlərinə görə, demarkasiya nəticəsində Ermənistanın 40 kəndi və Qəgarkunik rayonu Azərbaycan əskərinin nəzarəti altına düşüb. Qəgarkunik rayonu Göyçay gölünün sahillərini əhatə edir. Bu ərazilər Göyçayın qədim kəbər əlləri dediyimiz bölgələrə aiddir. O bölgələrin Azərbaycanla sərhəd olan hissələrində Tovuz, Gədəbəy, Daşkəsən, Kəlbəcər, Qubadlı və digər rayonlarda Müdafiə Nazirliyinin və sərhəd qoşunlarının əsgərləri döyüş xidməti həyata keçirirlər. Bu bölgələrdə həm sərhədin tam şəkildə təmin edilməsi, həm də demarkasiya ilə bağlı yeni sərhədlərin müəyyənləşdirilməsi nəticəsində 40-a yaxın kənd və qərgərkunik şəhəri Azərbaycan əskərinin nişancı altına düşür.